Cabbarov Sıraqəddin Nəcəfoğlu öz mənafiyi üçün məni məhkəməyə verib. Öz mənafiyi üçün verdiyi məhkəməni Sabirabad rayon icra hakimiyyətinin Facebook səhifəsində məni paylaşım edib. Xahiş edirəm qardaş, bir dəqiqə bunu çək. Vətəndaş iddia edir ki, icra başçısı şəxsi maraqları üçün icra hakimiyyətinin sosial şəbəkə hesabından istifadə edir. Sabit Mirzəyev kanalımıza bildirir ki, icra başçısı Sıraqəddin Cabbarov onu məhkəməyə verdiyini icra hakimiyyətinin Facebook hesabından sosiallaşdırıb. Mirzəyevin çıxışını təqdim edirik, qarşı tərəfi dinləməyə hazırıq. Mən Sabit Mirzəyev, Saatlı rayon Babək küçəsi, ev 64 ünvanda yaşayıram. Mən Sabirabad rayon icra hakimiyyətinin başçısı Sıraqəddin Cabbarovdan sosial şəbəkələrdə müsahibə vermişəm. Mən 6 il Saatlı rayonda bu işləyən dövrdə 6 il bununla bağlı aidiyyəti üzrə orqanlara, rayondan müraciətlər, şikayətlər eləmişəm, yalnız dövlət və dövlətçiliyimizin sağlamlığı uğrunda. Mən Sabirabad rayon icra hakimiyyətinin başçısı Sıraqəddin Cabbarovun Saatlı rayonda qanunsuz əməlləri barəsində, bəzi pulların mənimsənilməsi barəsində müsahibələr vermişəm və yazı ilə mən bir müşoqdan yuxarı, iki müşoqdan yuxarı ərzə yazmışamsa, ərzənin bir nəticəsi aidiyyəti üzrə yerlərə çıxmayıbsa, təbii ki, mən bu günləri sosial şəbəkələrdə bunu deməliyəm. Çünki cənab prezidentimiz deyir ki, ictimai nəzarət zəifdir, bunu gücləndirmək lazımdır. Hər bir vətəndaşın bir məqsəd olmalıdır, dövlət və dövlətçilik. Mən də dövlətçiliyə xidmət edirəm ki, könüllü olaraq cənab prezidentin bütün çağırışlarına qoşulmuşam. Mən yerlərdə bu günləri qanunlarımızı, Cabbarov Sıraqəddin Nəcərov oğlunun Saatlı rayonda işləyəndə insanlar qanuna çox böyük inamı zəifləmişdir. Bu günləri mən bunu ictimaiyyətdə də yayımlamaqda məqsədim odur ki, insanlar da bilməlidir ki, yerlərdə pullar mənimsənilib, cənab prezident lazımı qədər abadlıq, quruculuq, abadlıq işlərindən vəsaitlər ayrılıb. Amma təəssüflər olsun ki, bəzi dırnaqarası məmurlar tərəfindən bu pullar mənimsənilmişdir. Həmin mənimsənilmiş pullarla bağlı mən sosial şəbəkələrdə müsahibə vermişəm. Mən Xəzər Xəbərə də müraciət eləmişdim rəsmi ki, Xəzər Xəbər bu məlumatı yayımlansın. Nəysə, Xəzər Xəbərdən mənə xəbər gəlib çıxmadı. Mən kanalın müxalifəti, iqtidarı və başqa sömür. Mən bunu yayımlamalıyam ki, insanlar dövlətçiliyimizə sağlam xidmət eləməlidir. O insanların gücü böyük olar ki, onlar prezidentin yanında, dövlətçiliyin yanında dayanır. Bax, bu Cabbarov Sıraqəddin Nəcəfoğlu öz mənafiyi üçün məni məhkəməyə verib. Öz mənafiyi üçün verdiyi məhkəməni Sabirabad rayon icra hakimiyyətinin Facebook səhifəsində məni paylaşım edib. Xahiş edirəm, qardaş, bir dəqiqə bunu çək. Amma Cabbarov Sıraqəddin Nəcəfoğlu, mən buna layiq verən insanlara sual verərdim ki, siz prezident yanındasınız, yoxsa başçı yanında? Mən prezidentə olunan, ay layiq sahibləri, prezidentə olunan, prezidentin siyasətinə kölgə salan bir icra başçısı barəsində müsahibə vermişəm. Siz də Cabbarov Sıraqəddin Nəcəfoğlunun məni məhkəməyə verməsin, dövlətin icra hakimiyyətinin öz şəxsi Facebook səhifəsində paylaşıb. Buna qanun elə başa düşürəm, ixtiyar vermir. Mən bununla bağlı Sabirabad rayon icra hakimiyyətinin məhkəməyə də müraciət edəcəm. Bu Sabirabad rayonunun Cabbarov Sıraqəddin Nəcəfoğlu tutub sizə deyirəm. Bunun Wi-Fi-siz kətləri var, bunun yolsuz ilişsiz kətləri var, bunun telefonsuz kətləri var, o qədənə susuz qalan kətləri var. Sabirabad rayonunun Ay Sıraqəddin Cabbarov bəyan problemi çox azdırmı ki, mən Sabirabad rayon əhalisi üçün problemim, Sabirabad rayon əhalisinə nə maraqlıdır ki, sən məni orada Facebookda paylaşım edirsən. Amma Cabbarov Sıraqəddin Nəcəfoğlu bu günləri dəmir butqanın içərisində yaşayan, bu durumda yaşayan bir vətəndaşı 30 min manat təzminat ayırtdırıb, məni göyə susturmaq istəyir ki, mən Saatlı rayonun Molləvəzli Ağarəhmli kəndinə ayrılan vəsaitlərin yoxlanılması barəsində müsahibələr vermişəm. Məni susturmaqdan sarı güya bu məni məhkəməyə verir. Mən kim mənim prezidentimə, kim ulu öndərin dediyi qanuna qarşı xəyanət eləyəcəksə vəzifəsinə nasıl olmayanlar Saatlı rayon daxili deyirəm. Bütün məmurlar açsın qulağını eşitsin.
dərhal qanun qarşısında cavab verdirəcəm. Humanitar yardımların hansı ailələrə verilməsi? Xahiş edirəm, bax, efir vasitəsilə mən bunu Fuad Ələsgərova yazmışam. Mən göndərdiyim mərcələr deyəsən hədəfə çatmır. Çünki efir vasitəsilə deyirəm ki, Fuad Ələsgərovun da bu Samir Nuriyev cənablarının da diqqətində qalsın. Fəqətin Nəcəf oğlunun Saatlı rayonun durğun görməsi ayrılan vəsaitlər yoxlanılsın. Diqqətinizə görə çox sağ olun.